istəyirsən, sənə başlığa dönərəm. Adın nədir sənin? Yanarım. O gün olsun sənə toyuva gələk, bala. Bax, gəlinlik də geyinmişsən, maşallah sənə. Bir dənə xala danışsan, sonra nə qədər sən söhbət edəyəm. Yaxşı, bala? Hə. Bugün bu məclisdə, yəni, Solmaz xanımı əziz xanım musiqçilərdir burada. Hamımızın tanıdığı, maşallah, Pakizə xanım. Bir alqışlayan Pakizə xanımı. Onun yanında heç vaxt zəif musiqiçi olmuyor. Həmişə gözəl xanımlar olub. Biri-birindən dəyərli xanımlar olub. Gülnar, Qarmonda Gülnar. Bir dənə alqışlayan Gülnar xanımı. Elə bilirdim Aygül bəylərin bacısıdır. Axır dedi ki, yox, mən Aygülün bacısı deyiləm. Rəna xanım Qoşada. Tubu xanım Sintisatırda. Alqışlayırıq. Ay, maşallah. Allah sizi var edəsin, Tubu xanım. Hər birinizi, hər birinizi Allah qorusun. Və təbii ki, bugün bizim burada aparıcı xanımımız, xınamızı aparacaq. Gözəl xanımımız buradadır. Qalq görün. Şərqiyə xanım, gəlin bura görün. Baxın, nə gözəl dekor da hazırlayıblar. Gəlin bacımız çıxın. Şərqiyə xanım, siz də xoş gəlmişsiniz. Salamlayırıq hər birimizi. Ay can, gülün. Kameradan. Bax, bu yaddaşa salır da. Bu gözəl günü yaddaşlara həq gəlir. Və mənim əzizim Aysəlim. Aysəlim, Allah sən xoşbəxt edəsin. Pakizə xanımın gül balasıdır. Tezliklə inşallah onda toyu olacaq. Allah xoşbəxt edəsin deyirik. Aysəlim, sənin toyunda inşallah. Bir dənə gürültülü hamımız alqışlayın. Və dedik ki, bu gecənin həm aparıcısı, həm müğənnisi, mən Nazlı. Sizlərin qulluğunuzdayıq. İnşallah gözəl rəqslərimiz olacaq, gözəl musiqilərimiz olacaq, xına yaxılacaq, haqçdalar deyiləcək, hə, Şəqiq xan? Allah mübarək eləsin. İndi isə mən istəyirəm ki, ax, bir çəyləmizi yanına özüm getdim, amma analar maşallah cavandır.